Tərtər rayonunun Talış kəndinə 20 ailə köçürüləcək. 10 ailədən ibarət ilk köç karvanı isə sabah yola düşəcək. Kənddə məskunlaşacaq ailələr arasında artıq püşkatma keçirilib və onlardan hər birinə veriləcək evin ünvanı müəyyənləşdirilib. Növbəti sujetimizin qəhrəmanı Əyyub Əkbərov da doğma yurduna qayıdanlar sırasındadır. 31 yaşında doğma yurdundan didərgin düşən Əyyub Əkbərov 30 ildən sonra 61 yaşında atababa diyarına qayıdacaq. Sevinclidir. Deyir, Kəlbəcərdə boya başa çatsam da ailəm ilə birlikdə daha sonra Tərtərin Talış kəndinə köçdüm. Orada üzümçülük təsərrüfatı qurub, firavan həyat sürürdük. Ta ki Talış kəndi düşmən tərəfindən işğal olunana qədər. Biz oradan çıxanda qış ayıydı. Fevralın 17-ci günüdür, bugünkü yadımdadır. Çox çətinliklər çəkdik də. Oradan məcburi köşkün üstüyü gəldik, biraz Tərtərdə, biraz Yevlaqda qaldım, sonra üst tutdum şəhərə. Gözəl evlərimiz vardı, mən məsələn, mansardından 3 mərtəbə ev var idi orada yaşayırdım. Neçə ay orada yaşadınız? Çox, 2 ilə yaxın. Əyyub kişi bu evin tikintisinə 3 il əvvəl başladı. Amma deyir, vətən müharibəsindən sonra əlim işə yatmadı. Çünki ordumuzun qalib olacağını, tezliklə Talış kəndinə köçəcəyimizə əmin idim. Yarım saat olar, maşınlar gəldi, yüklədik, getdi. Biz də səhər-səhər buradan, Qaçınqom sədri sağ olsun, oradan maşın ayırıb, bizi buradan neçə ailəyə o avtobusdan aparacaqlar Tərtərə. Yəni, orada nə işlə məşğul olacaqsın deyiblər? Orada da, bəli, orada hər kəsə də iş də təyin elədilər orada. Mən də orada xeyir şərəf deyək də, bir klub icma mərkəz deyək, onu verdilər. Mən də orada işləyəcəm, bir neçə işçi götürəcəm orada, yəni. Bunu da kimsəsiz bir adama söz vermişəm, qurban, hədiyə verəcəm. Belə də, yəni, nəzir demişdim. O zaman 17 fevral tarixini 31 yaşında olan Əyyub Əkbərov yaddaşına qara tarix kimi həkk etmişdi. İndi isə onun 61 yaşı var. Elə bu evlərin birində yaşayacaq Əkbərovlar ailəsini də bundan sonra sözsüz ki, hələ neçə-neçə gözəl günlər gözləyir. Rəqsanə Nəzirova, Rizvan Əkbərli, İTV Xəbər.